Salam, hörmətli tamaşaçılar, İTV Xəbərin xüsusi buraxılışı efirdədir. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev 27 sentyabr anım günü ilə əlaqədar paylaşım edib. Ali Başkomandan Azərbaycan ordusunun hərbi qulluqçularının, xüsusi təyinatlı qüvvələrin əskərlərinin əks olunduğu fotonu rəsmi Facebook və Instagram profilində paylaşıb. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində 27 sentyabr anım günü ilə əlaqədar paylaşım edib. Paylaşımda deyilir: Əziz bacılar və qardaşlar, bugün biz vətən müharibəsi şəhidlərinin xatirəsini yad edirik. Şanlı zəfər naminə həyatlarını qurban vermiş qəhrəmanlarımızı anırıq. Onlar əsl vətənpərvərlik və vətənə sədaqət nümunəsi nümayiş etdirərək öz qorxmazlığı, cəsarəti, möhkəm iradəsi və ruh yüksəkliyi sayəsində işğalçını darmadağın edib, ölkəmizin ərazi bütövlüyünü bərpa ediblər. Adları əbədi olaraq Azərbaycan dövlətinin tarixinə həkk olunmuş bu cür igid oğullar böyüdüb tərbiyə etmiş valideynlərə təşəkkürümü bildirir, uca tanrıdan onlara səbir diləyirəm. Müharibə günlərində həlak olmuş günahsız vətəndaşlarımızın xatirəsini yad edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, uca tanrı hər zaman xalqımızı qorusun. Hazırda Gəncə, Bakıda və Şuşada olan müxbirlərimizlə canlı bağlantıdayıq. Onlar anım günü ilə bağlı keçirilən tədbirlər haqqında məlumat verəcək. Əvvəlcə 44 günlük vətən müharibəsində dinç sakinlərin raket atəşinə tutulduğu Gəncəyə bağlanırıq. Əməkdaşımız Tahirə Tağıyevə söz ötürək. Salam Tahirə, buyurun. Söz sizdə, deşdirik sizi. Hər vaxtınız xeyir olsun. Sizi Gəncədən salamlayırıq. Bəli, ötən ilin bugünü düz 30 ildir ki, kiçikdən böyüyə bütün Azərbaycan xalqının gözlədiyi o əmr gəldi. Və nəhayət ordumuz əks hücum əməliyyatlarına başladı. İnsanlar bir yumruq kimi ordunun ətrafında birləşdi. Çox qürur verici günlər idi. Düzdür, Gəncə cəbhədən uzaq olsa da, müharibənin bütün çətinliklərini, odunu, alovunu biz Gəncədə hiss etdik. Mənfur düşmən dəfələrlə Gəncəni hədəfə aldı. Gəncəyə raket zərbələri endirdi. Lakin buna baxmayaraq insanlarımız sarsılmadı. Birlik oldu, yumruq oldu. Müxtəlif günlərdə Gəncəyə düşən raket nəticəsində 26 nəfər mülki şəxs şəhid oldu və yüzlərlə insan yaralandı. Şəhidlərimiz arasında körpələrimiz, uşaqlarımız oldu. Lakin buna baxmayaraq sarsılmadıq və nəhayət qələbə bizim oldu. Bugün də biz o qələbəni, o zəfərə gedən yolun başlanğıcını qürurla qeyd edirik. Şəhidlərimizi hörmət və ehtiramla anırıq. Səhər saatlarının Gəncədə İmamzadə kompleksində şəhidlərin ruhuna dualar oxundu. İnsanlar axın-axın ziyarət etməyə, şəhidlər xiyabanına, şəhərin mərkəzi meydanına axışırlar. Hər kəs öz vəfa borcunu, şəhidlərə hörmətini və ehtiramını bildirməyə çalışır. Sağ olsun vətən oğulları. İgidlərimiz bugünü bizə bəxş etdilər. Şəhidlərimizin ruhu şad olsun. Təşəkkür edirik Tahirə, ətraflı məlumat üçün. İndi isə Qarabağın tacı Şuşaya bağlanırıq. Əməkdaşımız Nigar Sabirqizə söz ötürürük. Salam Nigar, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyr olsun Aydın. Qarabağın döyünən ürəyi Şuşadan hər birinizi salamlayırıq. Şanlı tarixdən bir il ötür. Düz bir il öncə Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı azad etmək üçün vətən müharibəsinə başladı. Sentyabrın 27-sində düşmənin təxribatçı addımlarına cavab olaraq həyata keçirilən əks hücum əməliyyatı ilə başlayan vətən müharibəsi bilirsiniz ki, məhz burada, Şuşada başa çatdı. Noyabrın 8-də Azərbaycan prezidenti Şuşanın işğaldan azad edildiyini elan etdi və bundan sonra demək olar ki, düşmən, ermənilər artıq təhribatçı
təslim olmağa məcbur oldular və noyabrın 10-da artıq 3 tərəfli bəyannamə imzalandı. Bilirsiniz ki, Şuşa əməliyyatı dünya hərb tarixinə qızıl hərflərlə düşüb. Çünki bizim iqid əskərlərimiz demək olar ki, əli yalın düşmənlə mübarizə aparıb və Şuşanı işğaldan azad ediblər. Təbii ki, Şuşanın və digər ərazilərimizin işğaldan azad edilməsi heç də asan başa gəlməyib. Bu yolda minlərlə şəhidimiz can verib, qəhrəmanlıq göstərib və bugün Şuşa bütün Azərbaycan kimi şəhidlərimizi, qəhrəmanlarımızı minnətdarlıqla yad edir. Bugün səhər saatlarında yuxarı Gövhər Ağa məscidində şükür namazı qılındı. Din xadimləri, Şuşa sakinləri, ictimaiyyət nümayəndələri şəhidlərin ruhuna dualar oxudular, onların qəhrəmanlıqlarını minnətdarlıqla andılar və bir qədər öncə Şuşada anım tədbiri keçirildi. Sükut elan olunmuşdu bütün Azərbaycan ərazisində şəhidlərin ruhuna hörmət əlaməti olaraq və siz də həmin o sükut anını bir qədər öncə izlədiniz. Hazırda yanımda Azərbaycan prezidentinin Şuşa üzrə xüsusi nümayəndəsi Aydın Kərimov var. Bir neçə aydır ki, artıq o Şuşada xüsusi nümayəndə kimi fəaliyyət göstərir və bugün mən onun da təəssüratlarını öyrənmək istərdim. Salam, xoş gördük sizi Aydın mənim. Aydın mənim, qeyd etdiyim kimi artıq bir neçə aydır ki, siz Şuşada Azərbaycan prezidentinin xüsusi nümayəndəsi kimi fəaliyyət göstərirsiniz. İstərdim, bax, bugün, anım günümdə təəssüratlarınızı bizim izləyicilərlə də bölüşəsiniz. Çox sağ olun. Bugünkü anım günündə Şuşada bizim bütün silahlı qüvvələrin, əskər və zabitlərin birlikdə şəhidlərimizin ruhunu birlikdə anmaq həm ürək ağrısı ilə bunu qeyd edirik, eyni zamanda böyük qürur və fəxrisi ilə yəni keçirdirik. Bugünkü bu mərasim Şuşada keçirilməsi böyük bir rəmzi mənası var. Çünki bir il bundan əvvəl Müzəffər Ali Başkomandanımızın əmri ilə əks hücuma keçmiş silahlı qüvvələrimizin əməliyyatlarında hər gün biz Şuşanın xəbərini gözləyirdik. Və o müjdəni 8 noyabr 2020-ci il tarixində işləndə bütün millət, hamımız bir nəfər olaraq buna çox böyük sevincisi ilə qarşıladıq və indi də o sevincisləri bizi yaşadır və Şuşanın, Qarabağın dirçəlməsinə ruhlandırır, o buna ilham verir. Burada bir daha, yəni Şuşada şəhidlərimizin ruhunu ruhu qarşısında baş əyərik, onlara Allahdan rəhmət diləyirik, qazilərimizə can sağlığı arzulayırıq. Bütün əskər və zabitlərimizə də uğurlu hərbi qulluq arzu edirik. Onların vətən uğrunda göstərdikləri iqdlərini heç vaxt unutmayacaq. Təşəkkür edirik, Aydın mənim. Çox sağ olun. İstərdə tamaşaçılar, xatırladım ki, Şuşadan canlı yayımımızda Azərbaycan Prezidentinin Şuşa üzrə xüsusi nümayəndəsi Aydın Kərimov idi və onu da qeyd edim ki, sükut tədbirində yayılım atəşi də açıldı və bir qədər sonra yürüş də keçiriləcək burada. Bir daha Allahdan şəhidlərimizə rəhmət diləyirik, qazilərimizə can sağlığı arzulayırıq. Aydın mənim Şuşadan çatdıracaqlarımız hələlik bu qədər. Təşəkkür edirik Nigar sizə və həm müsahibinizə də təşəkkür edirik. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Biz düşməni torpaqlarımızdan qovduq və ədaləti, beynəlxalq hüququ, milli ləyaqətimizi bərpa etdik. Bugün Azərbaycan xalqı müzəffər xalq kimi yaşayır. Bunu Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev anım günü ilə əlaqədar xalqa müraciətində deyib. Müharibəni hərbi siyasi yollarla həll etdiyimizi vurğulayan dövlət başçısı bildirib ki, Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazi mövcud deyil. Əgər kimsə Dağlıq Qarabağ adlı ölünü diriltmək istəyirsə, onu öz ərazilərində dirilsin. 44 günlük vətən müharibəsi milli iradə, milli ruh, milli ləyaqət təntənəsi idi. Biz qələbəni döyüş meydanında qazandıq. 300-dən çox şəhər və kənd döyüş meydanında işğaldan azad edildi. Biz qan tökərək, şəhidlər verərək bu qələbəni əldə etdik. Və düşməni məcbur etdik ki, düşmən bizim qabağımızda diz çöksün və kapitulyasiya aktına imza atsın. Həmən düşmən ki, 30 il ərzində bizə meydan oxuyurdu. 30 il ərzində Azərbaycan xalqının şərəf ləyaqətini tapdalamağa çalışırdı. Azğınlaşmış, xarınlaşmış,
quduzlaşmış, qudurmuş düşmən bizim qabağımızda diz çöktü. Ağ bayraq qaldırdı. Təslim oldu. Və məcbur oldu ki, noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktına imza atsın. Və bunun nəticəsində yüzlərlə şəhər və kənd bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı və beləliklə Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Biz müharibəni hərbi siyasi yollarla həll etdik. Müharibə arxada qaldı, Dağlı Qarabağ münaqişəsi də tarixdə qaldı. Dağlı Qarabağ adlı inzibati ərazi Azərbaycan ərazisində mövcud deyil. Və əgər kimsə Dağlı Qarabağ adlı ölünü diriltmək istəyirsə, onu öz ərazisində dirilsin. Öz ərazisində Dağlı Qarabağ adlı qurum yaratsın, respublika yaratsın, cəmiyyət yaratsın. Biz də onu tanıyarıq, ancaq Azərbaycanda yox. Bu məsələ öz həllini tapdı. Bunu mən deyirəm, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı və hər kəs bu sözlərlə hesablaşmalıdır və hesablaşacaqdır. 27 sentyabr anım günü ilə bağlı Azərbaycanda müxtəlif dini məbədlərdə dualar oxunub, ibadət edilib. Anım mərasimləri Şuşada Yuxarı Göfər Ağa Məscidində, Ağdamda Cümə Məscidində, Kəlbəcərdə Xudavəng Manastırında, Laçında Ağaoğlan Məbədində, paytaxtdakı ibadət mərkəzlərindən Aşkinazi Yahudilərinin sinagogunda, Jon Mironesits Pravoslav Kilsəsində və Təzəpir Məscidində keçirilib. Mərasimlərdə din xadimlərinin iştirakı ilə müxtəlif ayinlər yerinə yetirilib, şəhidlərin ruhuna dualar oxunub. Otuz ilə yaxın bir müddətdə hər kəs vətəni yağlardan azad etmək hissi ilə yaşayırdı. Barıt qoxulu 27 sentyabr səhəri hamı üçün fərqli açıldı. Vətənin azadlığı uğrunda başlanan mübarizədən zəfərə doğru gedən 44 günlük müharibə xalqımızın tarixinə Qarabağ münaqişəsində dönüş nöqtəsi kimi yazıldı. Bir il öncə baş verənlərə əməkdaşımız Xəyali Əziz qısa arayış verib. Təqvimin səhifəsi istirahət günü olsa da, 27 sentyabr bizim üçün adi iş günlərindən biri kimi başlamışdı. Amma həmin gün bir tərəfdən internetə giriş imkanlarının məhdudlaşdırılması, digər tərəfdən hələ özümüzün də tam dəqiqləşdirə bilmədiyimiz informasiya redaksiyamızda fərqli abhava yaratmışdı. Narahatlığımız əbəs yerə deyildi. O gün çoxdan gözlədiyimiz, amma məhz həmin gün gözləmədiyimiz xəbəri alacaq və başqaları ilə də bölüşəcəkdik. Müharibə başladı. Ermənilərin Füzuli istiqamətindəki son təxribat əməlləri Qarabağ adlı mübarizəmizin yeni səhifəsini açdı. 27 sentyabr 27 ildə dolan səbr kəsasının daşdığı gün idi. Biz öz torpağımızda vuruşuruq. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında düşmənə sarsıdıcı zərbələr indirir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi var? Ön cəbhədə qızğın döyüşlərin bərabərində arxa cəbhəni dərin sükut ağuşuna almışdı. Düşmən təxribatları tanış olmadığımız bir vəziyyət deyildi, amma dildən dilə fərqli fikirlər dolaşırdı. Hələ heç kim nə baş verdiyini dəqiq bilmirdi. Elə biz özümüz də. Ona görə də döyüşün gedişatı ilə bağlı bütün suallarımıza cavabı cəbhəyə ezam olunan həmkarlarımız verəcəkdi. Bu dəfə onların çiyinlərinə düşən yük kamera və ştativdən daha ağır, daha məsuliyyətli olacaqdı, amma bir o qədər də şərəfli.
Bəli, biz hal-hazırda Tərtər istiqamətindəyik, cəbhə xəttindəyik. Biz hazırda Goranboy rayonunun cəbhə xəttinə yaxın ərazisindəyik. Hal-hazırda biz müşahidələrimizi Füzuli-Cəbrayıl istiqamətində davam elətdiririk. İlk səfər xəbərləri bizi nigarançılığımızdan ayırdı. Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizdə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrayılın isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. Bu xəbərə sevinən təkcə biz olmadıq. Müharibənin sədası yayılan andan haqq savaşımızda dost və qardaşlarımız Türkiyə və Pakistan da mənlə yanımızda olduqlarını hiss etdirdilər. Vəziyyətin ciddiliyini anlayan Ermənistan hökuməti isə səfərbərliyi elan etdi. Bizdə isə vəziyyət başqa cür idi. Ordu potensialımızın qanedici olması Azərbaycanın əlavə qüvvəyə ehtiyac duymadan da bu müharibəyə hazır olduğunu göstərirdi. Həmin ordu 30 ilə yaxın davam edən ədalətsizliyə yerini göstərəcəkdi. Cəbhədən aldığımız xəbərlər nə qədər ruh yüksəliyinə səbəb olsa da, Naftalan faciəsi dəyişən təqvimin düşmənin xislətini dəyişmədiyindən xəbər verirdi. Düşmən elə həmin düşməndir. Yenə də hədəf dinc əhali. Müharibənin elə ilk günü bir ailənin düz 500-ü eyni gündə düşmən təxribatının qurbanına çevrildi. Onlardan ikisinin məktəbli olması gücünü döyüş meydanında göstərmək əvəzinə qisasını mülki əhalidən, xüsusilə azyaşlılardan almağa çalışanların mənfur niyyətini təsdiqlədi. Axşam saatlarında Murov zirvəsinin azad olunması haqqında aldığımız xəbərsə müharibənin ağ-qara sifətini zəfər rənginə boyadı. Cəbhənin Goranboy istiqamətində qoşunlarımızın keçirdiyi hərbi əməliyyat nəticəsində Murov dağı silsiləsindəki Murov zirvəsi azad olunub. Bu xəbər zəfər yolunda qönçəsini açan ilk xarı bülbülü idi. Düz 44 gün sonra o xarı bülbül bütün Qarabağa yayılacaqdı. Vətən müharibəsi həm də dırnaqarası güclü Ermənistan ordusu mifini də dağıtdı. Rəşadətli Azərbaycan ordusu çətin keçilən sədləri yararaq düşmənə amansız zərbələr indirirdi. Onların keçilməz adlandırdığı Ohanyan səddi ordumuz tərəfindən elə ilk gündəcə yarıldı. Əməkdaşımız Şöhrət Eyvazovun zəfər tumurcuqlarının baş qaldırdığı ərazidən hazırladığı reportajı təqdim edirik. 44 günlük müharibənin il dönümündə Azərbaycan əskərinin qarış-qarış azad etdiyi ərazilərə baş çəkdi. Sentyabrın 27-sində sübh çağı burada xidmət aparan Azərbaycan əskəri bilmirdi ki, Ermənistan ordusunun başlayacağı və Azərbaycan ordusunun cavab verəcəyi əks hücum əməliyyatları ilə Qarabağın azadlıq salnaməsi yazılır. Beləliklə, tək Qafqazın yox, bütün dünya ölkələrinin gözü qarşısında hərb tarixində yeni döyüş üsullarının tətbiq edildiyi 44 günlük vətən müharibəsi başladı. Əslində, Azərbaycan işğal altında olan ərazilərini istənilən yolla azad edilməsinə atəşkəsin elan olunduğu 1994-cü ildən hazırlaşırdı. Axı deyirlər ki, sülh istəyirsənsə müharibəyə hazır ol. İllərdir kağız üzərində qalan BMT-nin qətnamələri nəhayət Azərbaycan əskərinin süngüsü ilə icra edildi. 2020-ci ilin ortalarından Ermənistanın Azərbaycana yönələn sərt bəyanatlarının sayı çoxalmağa başladı və Azərbaycan isə hər cür təxribata hazır idi və 44 günlük müharibənin elə ilk günlərində biz bunun sübutunu gördük. Arxada gördüyünüz döyüş mövqeyi Ermənistanın sentyabrın 27-sində başlayan müharibənin elə ilk günlərində atıb qaçmağa məcbur olduğu postlardır. Bu postlar uzunluğu 200 kilometrdən çox olan Ohanyan səddinin əsas elementləri idi. Ermənilərin atəşkəsin ilk günlərindən hazırlamağa başladıqları və 26 il ərzində gücləndirdikləri maneələr.
Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyanın adını daşıyan Ohanyan xətti özündə bir çox müdafiə elementlərini birləşdirirdi. Burada həm yaxın və uzun müddətli atəş nöqtələri, müdafiə zəngərləri, qarışıq mina sahələri var idi. Eləcə də gördüyünüz bu tank əleyhinə xəndəklər də həmin müdafiə xəttinin bir elementi idi. Lakin Azərbaycan tanklarının qarşısını belə xəndəklər ala bilmədi. Lakin işğalçılar unutmuşdular ki, qarşısını almağa çalışdıqları zirehli texnikaları idarə edənlərin qəlbi vətən sevgisi ilə aşıb daşır. Və bu sevgidən güc alan hazırlıqlı əskər və zabitlərin qarşısını kəsmək mümkün deyil. Ohanyan səddinin ön və arxa hissələrində müxtəlif mina maneələri, o cümlədən tank əleyhinə minalar və piyada əleyhinə minalar qurulmuşdu. Onların arasında Ermənistanın özünün istehsal etdiyi kauçuk tipli minalar da vardı. Lakin nə Ohanyan səddi, nə də ki o müxtəlif mina istehkamları qəhrəman Azərbaycan əskərinin yolunu kəsə bilmədi. İkinci Qarabağ müharibəsində cəbhə xəttinə pişik yaşayış məntəqələrindən biri Çocuq Mərcanlı idi. Birinci Qarabağ müharibəsi iştirakçısı ehtiyatlı olan zabit Mətləb Əziyev deyir ki, ordumuzun Ohanyan səddini keçməsi kənd sakinlərinin gözü qarşısında baş verib. Ermənilər çox yaymışdılar ki, bu keçilməz bir səddi, ondan sonra belə elə. Amma Müzəffər Azərbaycan ordusu bu səddi Qarabağ, ikinci Qarabağ müharibəsi başlananda bir kənddə yaşayıram mən. Bu səddi saat yarıma götürdülər. Bu saat yarıma sədd keçildi. Onların o mifi də dağıldı. Azərbaycan ordusu Ali Baş komandan göstərişi ilə başlanan döyüşdə bir saat yarıma götürdülər. Qarabağa qayıdışın ilk ünvanı adlandırılan Cocuq Mərcanlı həm də Cənub cəhbəsində döyüşlərin dönüş nöqtəsi oldu. Lələtəpə zəfərindən sonra Ermənistan sülh yolu ilə torpaqları qaytarmağa razı olsaydı, 7-8 min əskəri öldürülməz, 10 mindən çox fərarisi olmazdı. Axı Müzəffər Ali Başkomandan dəfələrlə deyirdi ki, erməni əskəri ölmək istəmirsə, Qarabağa gəlməsin. 44 günlük müharibənin ilk günlərində azad edilən yaşayış məntəqələrindən biri gördüyünüz Böyük Mərcanlı kəndidir. Lələtəpə yüksəkliyinin Azərbaycan ordusunun nəzarətində olduğuna görə hərbçilərimiz üçün üstün şərait vardı. Baxmayaraq ki, Ermənistan Lələtəpə yüksəkliyinin azad edildiyi 2016-cı il döyüşlərindən nəticə çıxardaraq daha ciddi müdafiə və müqavimət təşkilləməyə çalışırdı. Heç bir Ohanyan səddi, heç bir maniyə Azərbaycan əskərinin azadlıq yürüşünün qarşısını ala bilmədi. Və buna görə də cəmi 44 gün ərzində Böyük Mərcanlı da daxil olmaqla 800-ə yaxın yaşayış məntəqəsi Azərbaycan əskəri tərəfindən azad edildi. Ümid etmək istəyirik ki, ermənilər heç olmasa 44 günlük müharibədən düzgün dərs aldılar. Baxmayaraq ki, ötən bir ildə bunun real nəticələrini qəbul etməyə gücləri çatmadı. İşğalçı dövlətdən fərqli olaraq, sınaqlardan alın açıq çıxan ölkəmiz hər cür təhdid və təhlükələri qarşılamağa hər an hazırdır. Atəşkəs dövründəki uzun illər ərzində Ermənistan ordusu qurduğu istehkamlar, müdafiə xətləri, o cümlədən Ohanyan səddinin heç nəyə yaramadığını qəhrəman Azərbaycan əskəri 44 günlük müharibənin elə ilk günlərindəcə sübut elədi. Qələbiyə gələn yol isə 1-ci Qarabağ savaşında və aprel döyüşlərində qazanılmış təcrübədən, ötən müddət ərzindəki ordu quruculuğundan, Ali Başkomandanın dəmir yumruğundan və şübhəsiz ki, ordu xalq birliyindən keçirdi. Şöhrət Eyvazov, Ramin Mehdi, TV Xəbər, Cəbrayıl. 30 nəfərdən çox dünya miqyaslı beynəlxalq səyahətçi Azalın Füzuli Beynəlxalq Hava Limanına kommersiya təyinatlı sınaq uçuşu ilə ilk dəfə Qarabağa səfər edib. Bir il əvvəl ağır döyüşlərin getdiyi Füzuliyə məhz şəhidlərin anım günündə növbəti sərnişin təyyarəsinin enməsi tarixi zəfərin daha bir nəticəsi kimi rəmzi məna daşıyır. Dünya miqyaslı beynəlxalq səyahətçilər Füzulidən Ağdamın işğaldan azad edilmiş ərazilərinə səfər edəcək, Ermənistanın törətdiyi vandalizm və vəhşiliyi öz gözləri ilə görəcəklər. Onlar həmçinin Azərbaycanın mədəniyyət paytaxtı Şuşada da olacaqlar. Qarabağdakı dağıntılar və quruculuq işləri ilə yaxından tanış olduqdan sonra beynəlxalq səyahətçilər onları gətirən təyyarə ilə Bakıya geri dönəcək. Azərbaycana bir neçə günlük səfər çərçivəsində dünya səyyahları ölkənin digər bölgələrində də olacaqlar. Bu, buraxılışımızın sonuncu xəbəri idi. Sağ olun, salamat qalın.